Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Nazirlər Kabineti koronavirus pandemiyası dövründə ictimai yaşam məsələlərinə müştəri qəbulu ilə bağlı bəzi məsələlərin tənzimlənməsi barədə qərarını dəyişiklik edib. AS Avropa Birliyi.com-un məlumatına görə Başnazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərar əsasən qida qəbulu sözlərinin əvvəlini ictimai yaşam məsələlərinin sözləri və zallarında sözündən sonra otaqlarında, habelə onların açıq hava sahələrində sözləri əlavə edilib. Eyni zamanda həmin qərarla təsdiq edilmiş koronavirus pandemiyası dövründə ictimai yaşam məsələlərinə müştəri qəbulu zamanı adam başına müəyyən edilən sıxlıq normalarının qida qəbulu zalları sütununa zalları sözündən sonra otaqlar, habelə açıq hava sahələri sözləri əlavə edilib. Belə ki, qərara əsasən ictimai yaşam müəssisələrinin qida qəbulu zallarında otaqlarında, habelə onların açıq hava sahələrində oturacaqların ara məsafəsi eyni masa arxasında 1 metrdən masalar arası məsafələr isə 2 metrdən az olmamalıdır. Azərbaycanda koronavirus epidemiyasına görə kütləvi mərasimlər, o cümlədən toylar təxminən 5 aydır ki, qadağan edilib, kafe və restoranlar işləmir. Bu da əsas gəlirlərini el şənliklərindən əldə edən sənət adamlarının bəzilərinin itirazına səbəb olub. Mövzu barədə Yeni Sabah azı danışan əməkdar artist Baloğlan Əşrəfov musiqiçilərin yalnız bu sahədən gəlir əldə etdiklərini deyib. Karantin uzanında buna etiraz edənlər arasında ilk sıralarda mən olmuşam. Musiqiçilərin nə qədər əziyyət çəkdiyini bildirmişəm. Məndən sonra başqa müğənnilər də etiraz etməyə başladılar. Müğənnilər başqa iş görə bilməzlər, Allah insanları yaradanda hərəyə bir sənət yazıb. Bəzisinin iqtisadi biliklərə malik olur, bəzisi siyasətçi olur, musiqiçilərin də taleyinə də oxumaq yazılıb. Onlar buna öyrəşiblər, bununla pul qazanırlar. Özünüz fikirləşin, Arif Babayev, Canəli Əkbərov, Əlibala Məmmədov və başqa korifeylər hamısı oxumaqla pul qazanıblar. Onlar hardan biləydilər ki, 21-ci əsrdə elə olacaq ki, musiqi qadağan olacaq, toylar olmayacaq və oxuya bilməyəcəklər. Belə bir şey tarixdə nə vaxtsa olsaydı hamı fikirləşərdi ki, bu sənətlə yanaşı başqa bir şey də öyrənir, sabah aç qalanda o işlə məşğul olub. O yazıqlar nə etsinlər? Sənətçi toy məclislərinin 50-100 nəfərlə keçirilməsi ilə bağlı edilən təkliflərə sərt cavab verib. Mən dəfələrlə demişəm, yenə də deyirəm Allah musiqiçilərin dadına çatsın. Bizim görkəmli musiqiçilərimizdən birinin sözü var, hansı ölkədə bir top atılsa onun qəlpəsi gəlib Azərbaycandakı musiqiçilərə deyir. Musiqiçilər yeganə təbəqədir ki, o yazıqlar yaz olur, oxumurlar. Müharibə, acılıq, Ramazan, məhərəmlik olur, yeni oxumurlar. Bu yalnız musiqiçilərə aid olur, amma digər sənət sahibləri öz işləri ilə hər zaman məşğul ola bilirlər. Allah operativ qərargahdakılara insaf versin. Hətta o gün mən bir deputatın ağzından bir şey eşitdim. Deyir toylar olsun, amma 50-100 nəfər olsun. Qardaşım, siz öz işinizlə məşğul olun, toy bizim elimizin dədə-baba adətidir. Bu adət belə gəlib, belə də gedəcək. Toya bütün el yığılmalıdır, biz Rus-Fransız deyilik ki, 50 nəfər yığılaq, bir dənə də şampan şüşəsi partladı. Bu bizə xas olan şey deyil. Allah koronavirusa lənət eləsin. Bu dəqiqə Moskvada, Gürcüstanda, dünyanın bir çox yerində toylar necə lazımdır keçirilir. Heç kim köhnə bazarı yeni nırx qoymayıb. İfaçı onunla birgə çalışan musiqiçilərinin maddi durumunun pis olduğunu da bildirib. Nəsə deyəndə də oluram günahkar. Baloğlan nə desin? Mənim musiqiçilərim var, onların halına baxıram, əsəbləşirəm, dilxor oluram. Onlar musiqi üçün yaranıblar, 20 ildir musiqi ilə dolanırlar. Mən onlara necə deyim ki, get binəçi işlər. 89-cu ildən bəri mənim kollektivimin üzvləri toyla konsertlə dolanırlar. Mən onlara nə deməliyəm? Bunları nəzərə almaq lazımdır, artıq yoluxma sayda azalır, çimərlikləri açdılar, mağazaları açdılar, yaxşı etdilər, bəs yazıq musiqiçiləri niyə incidirsiniz? Niyə toyu bu qədər rəsmiyyətə çevirmişsiniz, qəti şəkildə toy olmaz deyirsiniz? Onlara başa sala bilmirəm ki, toy əvvəlki formada deyil, şadlıq evlərində hamı öz həyat yoldaşı ailəsi ilə yaxın olur. Lazımi qaydalara əməl edəndən sonra qoyun cəmaat getsin, dincəlsin. Məgər şadlıq evi dəlixanadır. Dünyanın heç bir yerində Azərbaycanda olan qədər şadlıq evləri yoxdur. Şadlıq evləri Azərbaycan milli mentalitetinə uyğun şəkildə tikilib və orada hər şeyə nəzarət olunur. Şadlıq evi çimərliklərdən daha pisdir. Çimərliklərdə nə qədər desən murdarlıq baş verir. Mən bunları düşündükcə əsəbləşirəm, qərarları verənlər arasında 1-2 nəfər var, onların həyat təcrübəsi heç mənim bildiyimin yarısının yarısı qədər belə deyil. Çıxırlar orada bəlağətlə fikirlərini irəli sürürlər. Bilmirəm kim onları orada formalaşdırır. Toya gedən adam onsuz da natəmiz şəkildə şadlıq sarayına getmir. Xəstə olan adam evində qalır, məclisə getmir. Toyxanalar niyə bizim bəzi məmurların gözünə əcinnəxana kimi görünür? O gün bir sosioloqun yazısını oxuyuram, deyir bu müğənnilərin toyu pulu qurtarıb etiraz edirlər.
Ay bədbəxtin balası söhbət müğənnilərdən getmir, müğənnilərin yanında onlarla musiqiçi var. Onlar günəmuz işləyirlər, bəs onlar nə etsin? Tutaq ki, 50 nəfər müğənni dar günü üçün pul yığıb özünü dolandıra bilir, bəs qoşanağara çalan nə etsin? Ay yoldaş deputatlar, yoldaş sosiyologlar niyə müğənnilərdən yapışmışsınız? Yapışıblar ki, müğənnilərin toyu yoxdur, pulları bitib. Sizin dədəniz, babanız sizin üçün rus toyu edib. Sizin toyunuz necə olub? Sizlərin toyunda musiqiçilər olmayıb. Musiqiçilər bir yana, bəs şadlıq evlərində işləyən yüzlərlə ofisiantlar, qabiyanlar necə olsun? Onlar insan deyil. Yerindən duran bəlağətlə deyir ki, müğənninin pulu qutarıb. Sizi görün, müğənnilərin gününə düşəsiniz. Mən təklif edirəm ki, madam ki bu qədər qarşı çıxırlar, onda karantini idarə edənlərin maaşları dövlət tərəfindən tutulsun və az təminatlı ailələrə verilsin. Onların maaşları tutulsa, aləmi dağıdarlar. Prezident İlham Əliyevin avqustun 8-də koronavirusla mübarizə sahəsində görülən tədbirlər və sosial-iqtisadi vəziyyətlə bağlı keçirdiyi müşavirədən sonra Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəhbəri Cahangir Əskərov gündəmdən düşmür. Səbəb isə müşavirədə Azalın ölkə başçısı tərəfindən sərt tənqid olunmasıdır. Yeni Sabah az xatırladı ki, prezident müşavirədə dövlət büdcəsindən Azala əhəmiyyətli yatırımların edilməsinə baxmayaraq qurumun mənfəət vermədiyini bildirib. Azalın bütün təyyarələri dövlət tərəfindən alınıbdır. Bütün aeroportlar dövlət tərəfindən tikilibdir. Bəs bunun dövlətə verdiyi mənfəət gəlir nədir? Bu təyyarələr alınır, onlar istismar edilir. Bəs bunun gəliri haradadır? Bu nə vaxt ödəniləcək, götürdüyü kreditləri gərək dövlət zəmanəti hesabına sonra biz ödəyək. Dəmir yolu da həmçinin. Yeni xətlər çəkilir, yeni vaqonlar, yeni lokomotivlər alınır, 100 milyonlarla manat vəsait ayrılır. Bəs bunun səmərəsi haradadır? Axı səmərə ilə işləməlidir deyə ölkə başçısı vurğulayıb. İlham Əliyevin bu çıxışından dərhal sonra Cahangir Əskərovun da sabiqlərin sırasına qoşulacağı barədə iddialar səsləndirilməyə başlayıb. Eyni zamanda onun biznes imperiyası barədə baş gicəlləndirən faktların ictimailəşdirilməsi prosesinə start verilib. Demək olar ki, hər gün Azal rəhbərinin biznesi iri miqyaslı korrupsiya əməliyyatları barədə materiallar tirajlanır. Müşahidələr göstərir ki, Cahangir Əskərov da karyerasının son akkordlarını vurur. Yayılan məlumatlara görə o, özünü sığortalamaq üçün Azalda təmizləmələrə start verib. Bildirilir ki, qurumun Təhlükəsizlik Baş İdarəsinin rəisi Elxan Orucov onun müavinləri İtibar Cəbrayılov və Əli Qurbanəliyev tutduğu vəzifədən azad edilib. Həmçinin Təhlükəsizlik İdarəsinin şöbə rəisi Mehman Qədiməliyevin də işdən azad edilməsi ilə bağlı ərizəsi alınıb. Azaldan xəbərinə təqzibinə də təsdiq ediblər. Bu da informasiyanın faki olmadığını şübhələri artırır. Cahangir Əskərov 1996-cı ilin Azalın rəhbəridir. O 24 illik karyerası dövründə dəfələrlə tənqid hədəfinə gəlib. Bu baxımdan hakimiyyət islahatlar kampaniyasına başlayanda mediada və sosial şəbəkələrdə işdən çıxarılmalı olan məmurlar sırasında Cahangir Əskərovun adı ilk sıralarda çəkilirdi. O, həm uzun müddət vəzifədə qalan, həm də yaşı 65 müsbət olan məmurlar kateqoriyasına aid olduğundan islahatların ilk dalğasında istefaya göndəriləcəyi gözlənilirdi. Lakin islahatların ilk mərhələsində Cahangir Əskərov özünü qoruya bildi. Onun Novruz Məmmədov, Ramil Usubov, Ramiz Mehdiyev, Əli Həsənov, Hacıbalı Abutalıbov və digər yaşlı. Eyni zamanda uzun müddət vəzifədə qalan məmurlardan fərqli olaraq postunda saxlanılması islahatların əslində imitasiya xarakteri daşıdığı və qrup maraqlarına xidmət etdiyi barədə mülahizələrə səbəb oldu. Amma bunu hakimiyyətin birdən-birə radikal islahatlara getməyin riskli olması və dəyişikliklərin mərhələli şəkildə aparılması planı ilə əlaqələndirənlər də oldu. Ölkə başçısının son müşavirədə Azalı sərt tənqid etməsi bu mülahizənin daha inandırıcı olduğunu və islahatların heç bir qurumdan, o cümlədən Azaldan yan keçməyəcəyini bir daha ortaya qoydu. Sabiq Nəqliyyat Naziri Ziya Məmmədov Prezident Administrasiyasının keçmiş rəhbəri Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik Ramiz Mehdiyevin müdafiəsinə qalxıb. Yeni Sabah xəbər verir ki, Unikal Orqa açıqlama verən Ziya Məmmədov bildirib ki, Akademik Ramiz Mehdiyev haqqında yazılanlar sifarişlidir. Bəzi şəxslər Ramiz müəllim haqqında etikadan kənar yazılar yazdırırlar. Ölkə başçısı Ramiz Mehdiyevi uzun müddət dövlətçiliyin fəaliyyətinə göstərdiyi xidmətə görə onu Heydər Əliyev ordeni ilə təltif etdi. Bu məncə artıq bütün sualların cavabıdır. İşlədiyim bütün dövrlərdə demişəm, indi də deyirəm ki, mən heç bir cəfəngiyyata inanan adam deyiləm. Onu yazdıranların və yazanların da hamısı qara niyyətli adamlardır.
Xalq artisti Naibə Allahverdiyeva Aynişan Quliyevanın həyat yoldaşından ayrılmasını reklam adlandırmasına münasibət bildirib. Sənətçi ölkə azı açıqlamasında yayılan xəbərlərin saytların reklamı olduğunu düşündüyünü deyib. Jurnalistlərdən biri sosial şəbəkədə Aynişanın ayrılması barədə məlumat yazmışdı. Eşidəndə çox məyus oldum. Çünki Aybəniz Haşimova ilə biz sənət yoldaşıyıq. Onun da gözünün ağı qarası bircə qızı var. Mən videolardan görürdüm ki, Aybəniz xanım toyda necə xoşbəxt idi. Ötən gün bir çox saytlarda Aynişanın ayrılması ilə bağlı xəbər görəndə ayrılmalarına inanmadım. Elə düşündüm ki, bu saytların reklamıdır. Çünki nə Aynişan, nə də Aybəniz xanım ayrılıq xəbərlərini təsdiqləməyiblər. Qeyd edək ki, ötən gün Aynişan Quliyeva ilə həyat yoldaşı Kənanın ayrılıq xəbəri yayılıb. Bu təlimlər düşmən qüvvəyə ciddi psixoloji mesajdır. Bunun Mediaposta açıqlamasında Sosial Rifah və Tədqiqatlar İctimai Birliyinin sədri tədqiqatçı Əkrəm Bəydəmirli deyib. Onun sözlərinə görə Azərbaycan-Türkiyə birgə hərbi təlimləri ordumuzun hərbi texniki sahədə inkişafına yeni biliklərin qazanılmasına səbəb olur. Azərbaycan-Türkiyə birgə geniş miqyaslı döyüş təlimlərinin birinci mərhələsi yekunlaşmaq üzrədir. Təbii ki, Türkiyənin hərb sistemi kifayət qədər inkişaf edib. Ona görə də təcrübə mübadiləsi baxımından Türkiyənin hərb sisteminin öyrəniləsi məqamlar çoxdur. Belə təlimlərin davamlı və uzun müddətli olmasının tərəfdarıyam. Əkrəm Bəydəmirli bildirib ki, hər iki ölkənin silahlı qüvvələri taktiki təlimlərlə yüksək nəticələr əldə edib. Bu təlimlərdən hər iki ölkənin hərbçilərinin yetərincə faydalandığını düşünmək olar. Sevindirici haldır ki, təlimlər müsbət əhval-ruhiyyə yaradıb. Bu bir daha onu göstərir ki, pandemiyaya baxmayaraq ordumuz taktiki təlimlərini davam etdirir. Təlimlərin gedişində Azərbaycan ordusunun silahlanmasında olan müasir silah sistemlərinin tətbiqi metodları təkmilləşdirilir, döyüşün aparılmasında taktiki üsullar işlənilir. Digər tərəfdən bu təlimlər düşmən qüvvəyə ciddi psixoloji mesajdır. Artıq erməni mətbuatında bu məyusluq hiss olunmaqdadır. Qeyd edək ki, Azərbaycan-Türkiyə birgə geniş miqyaslı döyüş atışlı taktiki təlimlərinin birinci mərhələsi quru qoşunları bölmələrinin iştirakı ilə davam edir. Bu mərhələdə quru qoşunlarının bölmələri mürəkkəb taktiki elementləri məşq ediblər. Bölmələr müasir döyüş vasitələrindən istifadə edərək şərti düşmən hücumunun dəf edilməsi tapşırıqlarını yerinə yetiriblər. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Azərbaycanla Türkiyə arasında viza məsələsi barəsində danışıb. Big Az Oxaz'a istinadən xəbər verir ki, bunu Azərbaycan və Türkiyə Xarici İşlər Nazirlərinin birgə mətbuat konfransı zamanı deyib. Onun sözlərinə görə viza məsələsində qalma müddətinin 90 günə qədər uzadılması məsələsi müzakirə edilib. İki ölkə vətəndaşlarının pasporta ehtiyacı yoxdur. Şəxsiyyət vəsiqəsi ilə səyahət üçün təkliflərimizi də verdik. Onları da həyata keçirəcəyik, deyə Çavuşoğlu bildirib. Gəncə şəhərində 22 yaşlı Zayev Pünhan Rəhman oğlu intihar edib. Axşam Az xəbər verir ki, mərhum müğənni Şəbnəm Tovuzlunun xalası oğlu olub. Bu haqda saytımız açıqlamasında sənətçi özü deyib. O bildirib ki, Pünhanın borcu olub. Bilmirik nə oldu? 5000 manat borcu var imiş. Pis quruqa düşüb, heç kimə deməyib. Mənə desəydi, onun borcunu ödəməzdim. 5000 onun cavan canına qurban. Neçə-neçə insana əl tutmuşam. Pünhana da hər zaman kömək edirdim. Əskərliyə gedəndə hər günü ilə maraqlandım. Xalam dünyasını dəyişib, ona görə də Pünhanı nəzarətsiz qoymurdum. Hər ayına xərclik göndərirdim. Desəydi ki, bacı vəziyyətim pisdir, belə oyuna düşmüşəm edərdim. Bilmədiyi onu məcbur ediblər, qorxub yoxsa nə? Özünü gedib asıb. Qeyd edək ki, hadisə avqustun 11-də Metallurg stadionunda baş verib. Şəhər sakini 1998-ci il təvəllüdlü Pünhan özünü stadiondakı yarım tikilidən telefon naqili ilə asaraq intihar edib. Faktla bağlı araşdırma aparılır.